Assalamu aleykum, hər vaxtınız xeyir olsun. Yenə gecənin bir vaxtıdır, bir ailə acdır. Məni çağırdılar, konum attılar. Tanımıram, hal-hazırda gəlmişəm. Sizlərlə bir yerdə gedib baxacağım inşallah. Çox ehtiyaclı ailə olsa yönəldəcəm sizə. Mən də kömək edəcəm, siz də kömək edin. Birləşmək lazımdır Allah'ın izniyle. Gəlin. Gedəyik. Yox, sabunçudur bura, haradır bura? Keşlə. Keşlə. Burada yaşayırsınız? Salamu aleyküm. Allah saxlasın. Çox sağ ol. Ömər, nə var, nə yox? Yaxşıyam. Neynisən? Ömər kimin adıdır? Mənim adım. Sahabənin adıdır, Peyğəmbərimizin dostunun adıdır. Mənim adım da. Ömer radiyallahu anh. Sen ne adın dedi? Yağmur. Hanım, neyse uşağınız var? Üç tane. Ha, böyle çekmiyor. Böyle çekmiyor. Pişiğimiz de var. Pişiğin de var? Hı. İnanmıyorum mesela. Getir bakayım pişiğimi. O pisa tahtadı. Getir bakayım. Getirdim. Allah saklasın. Bazı bəs yoldaşımız? Ayrılmışım. Çoktan ayrılmışsınız. 2014'te. Ömer. Hı. Ne sonra göstersen pişiği? Bir şey de utanır bizden, kası bizden. Neyin evren, ne istedir? Mamcım, hattıma çıktı var ev var. Bunu istiyorum. Bakalım. Eğer evin var ev lazım duysana, başka ne istiyorsun? Bu herkese yok ev, onu çok ev. Ne yiyorsunuz, ne içiyorsunuz? Biz, eşim. Ne yiyorsunuz ben? Eşim. Dün gün ortaya ne yiyeyim sen? Gün ortaya eşim. Yalan değil mi? Yalan değil misin bu? Pencer. O ne diyor? Pencer. Pencer yemek. Bizim... Dolan mısın hemen? Pencer yemek olur. Pencer yemek içindir. Vətənpərvər bir aile. Bakın, kasıb da olsalar, evlerinde bizim Azərbaycanımızın, dövlətimizin bayrağını asıblar. Ve bu da gələcəyin əsgəri. Neçə yaşın var? Mənim 6. 6. Bir 11 ildən sonra gedəsən vətəni qorumağa. Bu uşağı yaxşı baxmaq lazımdır ki, sabah bu da bizə yaxşı baxsın. İnşallah. Gedə ürəyinə istir Allah. Pişik bir götür, baxım hələ. Nə qəşək pişiyim var? Sabahlayır. Sənlə iş olmaz. Dost olsan. Nətə dolansız siz bəs? Yılqabı yığıram, kaç yığıram. Gördün? Xərcimə işləyirdim, çıxmışam. İşdən çıxmışam. İşdən çıxmışsınız, hə? Bəs o taxtıqlarınız qızıldı, elə? Yox. Aksesuardır. Başlayıb. Çünki izləyicilərimiz deyəcək ki, biz xanımın taxtıqları pis başa düşmüyor ona görə. Yox. Başa düşdüm, başa düşdüm. Bildim. Siz qalın indi, əmi sizə gəlib yemək gətirəcək, yaxşı? Mən də gedim. Yox, əmərsən qalbıda. Mama qoymuraq səni. Biz alıb gəl. Ömər gəl, gəl gedir, yaxşı gəl. Maşın olmaz. Gəl. Maşını evə çatan kimi sındırırsan.
Burada da fanatlarımız gelipler. Ha, ne istiyorsunuz? Şekil çektirə bilərik. Ha, çektirərsiniz. Gəlin buraya. Ha, dediniz idmantı ya? Vur şimdi, görürsün sen vursun. Ben kim vuram ya? Ya, ne tane idmantısınız? Ben vurabilirim. Vur görün. Bir, iki, üç, sen de vur. Dört, beş. Sen ne olur? Ben vuram ya. Ne tane vuram bir sen? Nereden bir sen? Vurur. Yok. Ama vur görün. 58 var mı? Ne olsun 58? Ben 58 oldu, salt olurdu. Onu götürün. Götürün. Ətirindən vurun. Ha, vur, vur. Problem yoksa. Bomba ətir bu. Evet. Ne kadar şey yok, ne diyeceğim bunu? Davay vur. Maşallah bunlar 50'den vurublar. 1, 2, 3. Biraz aşağıya görsənsin uşaqlar. Görür, görür. Görsənsin. Durun, durun, bəsdir, durun. Mənim lazım idi, əsas odur ki, siz bacarırsınız. Gel. O da məndir. Hamısı səndir, gel. Öpürəm sizi. Möhkəm olun, kimi de möhkəm olun. Gəlincən əsgərlərdir, davay. Əziz dostlar, biz şirniyyat alanda qınıyırlar ki, ərzaq almış şirniyyat alırsınız, ərzaq da alırıq, şirniyyat da almalıyıq, çünki evdə uşaq var, uşaq əti düyünü elə bir çıxmasını görmür, bunları görür. Onun üçün bunları da almaq lazımdır. Yemeği var mı benim? Yemeği var mı? Gel sen de bunu yiyorsun. Gel. Ben iki de. Ya bu hanımdır. Sen içe de elinde. Sağ ol. Sağ ol. Allah kömür olsun. Halal hoşunuz olsun. Bunu yeçesi düştü. Çırayı verirse buraya. Çırayı vermiyorsun. Verirse ama çırayı verirse. Veririm. Her dostu işten çıkmışsam verebilirim. Başa düştüm. İnşallah kömür. Siz namaz ehli sözünüz. Namaz ehlisiniz. Yıkılmırsınız, kılın da namaz kılın inşallah. Tabii sizin uşaqlara dini öğreden yaşınızdır. Uşaqlara bir namazı öğreden yaşınızdır Allah'ınızdır. Siz mektebe gitmiyor, atma imkanı yok. Mektebe gitmiyorlar. Siz niye gitmiyorsunuz uşaqlar? Ömer, mektebe ne gidiyorsun sen? Ömer, getdim mən. Özvə yaxşı bax. Yaxşı. Sağ ol. Sağ ol. Gedim mən. Getmə. Yaxşı getdim, özvə yaxşı bax. İzləyicilər sağ ol deyə. Sağ ol. Yaxşı. Sən getdim. Sən də sağ ol, sən də sağ ol. Getdim də. Sağ ol. Ömer, şəkil çəkdirək. Ay Ömer, ne kadar yiyorsun, ne söylüyorsun? Ben hepsini yemem sen. Siz de. Ben pendir yemişim. Pendir yemişsin.
Mənə bax, sən böyüyəndə nə olmaq istəyirsən? Mən kişi. Kişi? Vay, belə də kişisən də sən. Sən kimdə kişisən, kişi deyirsən, belə də kişisən. Böyüyəndə nə olmaq istəyirsən? Böyüyəndə adam da. Hə, böyüyəndə nə olmaq istəyirsən, onu de mənə. Mən kişi. Ama bildik, daha heyət, o birisən də nə olmaq istəyirsən? Mən bu səfər sənə əlif. Əğüz tutma, elə səs düşür. Dedin axı, dedin nə olmaq istəyirəm, dedin bundan qabaq. Sən olacaq polis. Bu da polisdir, bu videonu çəkən polisdir. Sən nə olasın? Mən kişi. Sən bir dəfə mənə demişdin ki, mən adam olacaq. İndi də kişiyəm, indi də adamım. Yaxşı, gel. Salamdır. Məhəlləyə siz baxsınız? Yox, evə gəlsin. Tamam. Bizim elə